Balıkçılıqda belə bir termin var. Əgər sən balıkçısansa, səbrin, hissiyatın və peşəkarlığın olmalıdır. Bu üçündən biri səndə olmasa, onda balıkçı deyilsən və vaxtını hədər yerə yetirirsən. İndi ölkədə torla balıq tutma brakonyerlik sayılır. Balığı ancaq tilovla tuta bilərsən. Yadda saxlayın ki, hər gördüyünüz tilovu da almaq olmaz. Balıqçı tilovu mütləq keyfiyyətli materialdan hazırlanmalıdır. Yoxsa saatlarla gözlədiyiniz ov tilovun keyfiyyətsizliyi üzbatından əlinizdən çıxar, ovqatınız körlana bilər. Tilovlar taxtadan, həsirdən, karbonatdan, şüşə və metaldan hazırlanır. Ən keyfiyyətsiz tilov taxtadan hazırlananlar hesab olunur. Beyin gələdi ki, uzaq atmaq üçün. Yəni orada müəyyən bir ağrılıq, üstündə isə quruz bağlanır. O quruza görə spinningin istifadəçisi onu 50 metre, 60 metre bu məsafə civarında atır. Biraz dərin yerdən balıq tutmaq istəyənlər üçün spinning əlverişlidir. Amma lotkadan və yaxud da dənizin qırağından atıb paplavokla, yəni bunu ilə belə bir vəziyyətdə tutmaq istəsələr, onda da uduşka. Tilovu alarkən iç-içə keçən borulara fikir vermək lazımdır. Taxtadan olan tilovlar tədricən islanma nəticəsində sıradan çıxır. Əgər siz həsir tilov almaq istəyirsinizsə, onların rənginə diqqət yetirin. Yüksək keyfiyyətli həsirin rəngi tünd sarı və ya qəhvəyi olmalıdır. Yaşıl rəngə çalan tilov yetişməmiş pamukdan hazırlanır. O qurduqca əylə və çatlaya bilər. Bundan başqa boya örtüyünün də bütövlüyü pozulmamalıdır. Çünki həsir rütubəti özünə çəkərək tez çürüyə bilir. Bu üstü karbon pakritə belədir. Belə göstərir. Karbon pakreti. Bunun için ne oldu ki, bu material eğiləndə və yaxın ağırsıqda düşəndə bunu bütün hissiyə, bu məsələn ikinci hissədir, buradan düz bırakın özü paylayır deyə ağırlığı. Bu qoymur bunu qırılmalı. Ona görə karbona bu dəqiqə daha çox üstünlük verilir. Həm də karbon olanda biraz ağırlıq atma şansı da daha çoxdur. Yəni ağırlıq atanda bu içində bu hissə, əsasən bu hissə qırılır. Material da elədir ki, bu dəqiqə ən çox karbon pakritiyalı materiallara üstünlük verilir. Çünki onlar biraz möhkəm olur. Teleskoplu tilovlar rahat açılmalı və kifayət qədər etibarlı olmalıdır. Boruların səthi çatsız, çuxursuz və qatları aralanmamış olmalı, dərin cızıqları olmamalıdır. Ən yaxşı polikarbonatdan olan tilovlardır ki, belə tilovlar həm suya, rütubətə, sınmaya, təzyiqə və gücə qarşı dağımlı olurlar. Ən əsası isə elastik olduqlarına görə tilova böyük balıqlar düşəndə onu kənara çıxarmaq asanlaşır. Əgər siz tilovdan spinning kimi istifadə edirsinizsə, o zaman xüsusi qalın materiallı tilovlardan istifadə edin ki, qarmağı uzağa atarkən yükün ağırlığı onu sıradan çıxarmasın. Balıqları tutmaq üçün istifadə olunan vasitələrdən biri də kimyəvi üsulla hazırlanan və üzəri yağlı olan bu rezin yemlərdir. Belə ki, bu yem suya düşdüyü zaman özündən qoxu ifraz edir və balıqları özünə cəlb edir. Bütün bunlarla yanaşı tilov seçərkən digər köməkçi ləvazimatlar, qarmaq, ip, baraban, qaravulun da keyfiyyətli olmasına fikir verməlisiniz. Məsələn, elə qarmaqlar seçmək lazımdır ki, tez paslanmasın, kütləşməsin və çürüməsin. Bir də tutacağınız balığa uyğun qarmaq və tilovu seçməyi unutmayın. Biraz stresimizi atmaq üçün, əsəblərimizi sakitləmək üçün, любой insandan soruşsa ki, əsəbi harada sakit, özü yaxşı edilsin, əsəblər sakitləyir. Deyir ki, dənizin qırağında onun şırıltısı, onun tərtənişi adama çox böyük təsir bağışdır. Həm söhbətlər balıqda çox olur, çox adam yığışır, cürbəcə söhbətlər aparırıq, diskussiya edirik. Balıq ovunun ovqat və sağlamlığa müsbət təsiri hələ qədim zamanlardan dəyərləndirilir. Asturya daş löfələrinin üzərində öz öyüdnaməsini yazmış müdirlərdən birinin söylədiyi kimi, mələklər balıq ovunda keçilmiş zamanı ömür hesabına əlavə etmirlər. Düzgün tilov seçimindən sonra Xəzər sahilində balıq tutmanın həzzi başqadır. Alimlərin fikrincə, balıq ovu zamanı insanın nəbzində vurğu 4-5 dəfə azalır, avciyərlərdə ventilyasiya isə 15-20% artır. Bu da ürək-damar sistemi xəstəliklərinin yaranmasının qarşısını alır. Deməli, balıq ovu bizim qayğımıza qalan həkimin rolunu oynayır.